Salam əziz izləyicilər, YouTube kanalında növbəti videoda sizləri xoş gördük. Bugünkü videomuzun mövzusu peşəkar repetitoru, yəni peşəkar hazırlıq müəllimini necə seçməli sualına cavab barədə olacaq. Bildiyimiz kimi indi avqust ayıdır və avqust ayında abituriyentlər və onların valideynləri öz övladları üçün, özləri üçün peşəkar müəllimlər axtarışına çıxırlar. Ki, hazırlıq imtihanlarına, qəbul imtihanlarına onlar daha yaxşı hazırlaşsın, balları yüksək olsun və yaxşı fakültələrə, daha yaxşı universitetlərə qəbul olsunlar. Bəs bunun üçün nə etmək lazımdır? Bunun üçün sizə müəyyən tövsiyələrim olacaq. Sadalayacağım prinsiplərə baxsaz, həmin prinsiplərdə müəllimlər axtarsaz və ona uyğun müəllimlər tapsaz, uğur sizin də olacaq. Birinci demək nədir? Birinci dərs izahı yaxşı olan və həmçinin metodları olan müəllim seçmək lazımdır. Əgər müəllimin dərs izahı sadədirsə, aydındırsa, onun istifadə etdiyi metodlar şagirdlərin dərsi qavramasına kömək edirsə, o müəllimləri seçməyiniz sizin üçün başarılı olacaqdır. Digər bir nə lazımdır? Növbəti olansa, müəllimlərin tələbkarlığıdır. Bəli, tələbkarlıq bu işdə çox vacib faktordur. Tələbkar müəllimin nəticələri də yaxşı olacaq. Siz tələbkar müəllimlərdən çəkinməyin. Tələbkar müəllimlər sizin övladınız üçün çalışan müəllimlərdir. Digər bir məsələ isə, demək, dərs soruşma metodu barədir. Dərs soruşma metodu müxtəlif müəllimlərdə fərqlidir. Mən öz ixtisasıma aid sizə tövsiyə edə bilərəm bu sahədə. Məsələn, tarix fənnini adətən bəzi şagirdlər gəlir ki, müəllim bizdən hazırlıqda belə soruşurdu, bənd-bənd, sanki şeir əzbərliyi kimi. Bu metod yanlış metoddur, köhnə metoddur. Dərsi soruşarkən müəllim orada suallar verməlidir. Bu suallar həm şifahi, həm yazılı olmalıdır və bu sualların cavablandırılmasına şagirdlər yaxından iştirak etməlidir. Və bu zaman dərs daha yaxşı yadda qalır və daha yaxşı mənimsənir. Digər nə lazımdır? Ev tapşırıqlarının yoxlanılması. Müəllimlərin bir çoxu, bir hissəsi ev tapşırıqlarını yoxlayarkən, belə deyək, üzdən yoxlayır. Şagirdin onu köçürməməsinə fikir vermir. Bu səhvdir, əlbəttə ki. Şagirdin nəticəsi baxımından gələcək üçün təhlükəlidir. Peşəkar müəllimlər ev tapşırıqlarını verir və onu növbəti dərsdə yoxlayarkən şagirdləri sorğu-sual edir həmin suallara aid və onun köçürüb-köçürmədiyini aşkarlamalıdır. Əgər köçürən şagirdi valideynə şikayət edirsə, demək ki, həmin müəllim bu sahəni yaxşı bilir. Bu tip müəllimləri seçsəz, sizin üçün gözəl olacaq. Digər bir məsələ isə imtahanlardır. Müəllim öz keçdiyi dərsi qiymətləndirməli və ölçməlidir. Ölçmək necə olur? İmtahan olur. Əgər seçdiyiniz müəllim aylıq imtahan keçirirsə, mövzular üzrə imtahanlar keçirirsə, o müəllim öz işinə peşəkar yanaşır, məsuliyyətlə yanaşır və o müəllimi seçməyə dəyər. Növbəti kriteriya nədir? Növbəti kriteriya valideynlərlə əlaqə saxlayan müəllimlər. Bu müəllimlər peşəkar müəllimlərdir. Nə üçün onlar öz işlərinin hesabatını verməyi sevirlər və valideynlərlə mütəmadi əlaqə qururlar. Yəni, aylıq hesabatların göndərilməsi və yaxud valideynlərlə telefon danışıqları bu zaman şagirdlər məcbur olub daha nizam-intizamlı olurlar və dərsə daha yaxşı hazırlaşırlar, həmçinin daha məsuliyyətli olurlar. Buna görə valideynlərlə əlaqə saxlayan müəllimlər sizin üçün doğru seçimdir. Digər nədir? Digəri isə sınaq və qəbullar. Sınaq və qəbullar Dövlət İmtahan Mərkəzinin kifayət qədər sınaq və qəbulları var əvvəlkilərdə. Çox təəssüf ki, hazırlıq müəllimlərinin bir hissəsi şagirdlərə qəbul öncəsi sınaq və qəbulları işlətmir, həmçinin onların səhvlərini izah etmir. Bu da nəticənin zəif olmasına gətirib çıxarır. Siz müəllimləri seçərkən sınaq və qəbulları işlədən, onların səhvlərini şagirdlərə izah edən, səhvlər üzərində yenidən iş aparan müəllimləri seçərsəz, doğru olacaq. Digər məsələ isə həvəsləndirmədir. Bəli, şagirdləri müəllim dərsə həvəsləndirməlidir.
Bunun üçün müəllimlər müxtəlif üsullardan istifadə edirlər. Hər hansı bir həvəsləndirici hədiyyələr qoymaq və digər sahələ. Bu artıq müəllimlərə görə dəyişir, fənlərə görə dəyişir. Yəni, həvəsləndirmə metodundan istifadə edən müəllimlər bilin ki, sizin dostunuzdur və şagirdlərinizin, övladlarınızın daha yaxşı nəticə alması üçün əllərindən gələni edən müəllimlərdir. Müəllimləri araşdırarkən digər nəyə fikir verməlisiniz? Fikir verməlisiniz müsbət imic məsələsində, müsbət imic və dürüstlük. Müəllimi bir neçə yerdən siz soruşmalısınız və maraqlanmalısınız. Əgər müsbət fikirlər daha üstünlük təşkil edirsə, həmin müəllimin dürüstlüyü, valideynlərlə əlavədə valideynlərə göndərdiyi hesabatlar, valideynlərlə danışıqları, bunlar valideynlərdən müsbət mənada yadda qalıbsa, həmin müəllimə təkrar müraciət etməyə dəyər. Sonuncu isə sosial mediadır. Artıq günümüzün tələbidir sosial media. Əgər müəllimin YouTube kanalı və yaxud digər sosial vasitələrdən istifadə etməklə müəyyən dərslərinin izahı və s. varsa, siz onu da izləyib həmin videolara və digər məsələlərə əsasən müəllim barədə müəyyən bir qənaətə gəlmiş olarsınız və həmin müəllimlərlə işləyə bilərsiniz. Hər birinizə, övladlarınıza və həmçinin abituriyentlərə, sizə hər birinizə uğurlar arz edirəm. Qarşıdan 2019-2020-ci il tədrisi gəlir. Nailiyyətləriniz bol olsun. Növbəti videolarda görüşənə qədər hələlik çox sağ olun.